Yurt televiziyasının istehsalı olan Ölümünə Sifariş Edənlər filminin təqdimatı keçirilib. Maarifçi Gənclər İctimai Birliyinin sifarişi ilə hazırlanan film qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə çəkilib. Film proqram xarakterlidir. Burada əsasən müasir dövrün qlobal problemi olan narkotik vasitələrə aludəçiliyin insan həyatında yaratdığı fəsadlardan danışılır. Narkomaniya cəmiyyətinin bu saat ən böyük qlobal bəlası olduğuna görə düşünmədən hazırlamaq qərarına gəldim. Ve adını da ölümünü sifariş edenler, yani böyle koydum. İstemiyorum yani film hakkında çok danışmak, yani bütün dedik size diyeceklerim indi burada. O hemen filmde bildirmişim ve hemen filmde yer alıp, yani davet ediyorum ki oturup filme bakalım ve sonra da öz iradlarımızı teşriflerimizi, neyi düzgün eləməmişim, sonra deyersin. Şimdi bu kadar. Filmin əhəmiyyətindən danışan ekspertlər, xüsusən gənc nəsil arasında bu cür təbliğatın mütəmadi olaraq aparılmasının tərəfdarıdır. Mütəxəssislər bu sahədə maarifləndirməyə görə öncüllərdən olan Yurt televiziyasına təşəkkür edir. Nə qədər filmi gözəl hazırlasaq da, əhmək ki, çalışıblar, əziyyət çəkiblər, filmi toplayıblar, xərc çəkilib, bu hazırlanıb, amma bu hədəfə dəyəcəkmi o dərəcədə? Biz narkomanlarla deyil, narkotik maddə qəbuluna qədərki yaş dövrünü işləməliyik. Proqram xarakterli hazırlanmış film sujeti də düşünürəm ki özünün auditoriyası var və həmin auditoriya çərçivəsində istər gənclərə, istər Azərbaycan vətəndaşlarına müəyyən mənada ehtiyatlı olmaq bilgisini çatdırmağa qarşıda məqsəd qoyur. Düşünürəm ki film prinsip etibarilə yəni ilk dəfə mə olduğu üçün və bilirsiniz ki yurt televiziya yəni internet televiziyası olaraq da yeni gənc bir televiziyadır. İlkin mərhələ üçün düşünürəm ki, bu təbliğat deməli, materialı kimi istifadə oluna bilər. Bir sözdən sizin hamınıza uğurlar. Sizin şəxsi fəaliyyətinizdə sizə aydın həyat arzusu ilə bir daha bütün təşkilatçılarımı da təbrik edirəm. Təşəkkür edirəm, Əzər Bəy. Çox sağ olun. Bu filmə baxanda birincisi böyük bir minnətdarlığımı bildirmək istəyirəm ki, Əhmədə, ki çox gözəl bir film çəkib. Hər bir insan öz yerində, öz səviyyəsində, öz iş yerində narkotiklə mübarizə aparmalıdır. Lüboy formada bax, mən doktor Kengerlin şüarını nəzərə aldım. O mən biz ondan keçir görüşdə mənim üçün sən siqareti tərgit, siqareti tərgit və o doktor doktorun təsiri altında mən 6 aydaki siqareti tərgitmişəm. Və mən özüm başlamışam bax bu bununla mübarizə. Hər bir insan özündən başlamalıdır. Sağ olun. Qeyd edək ki, sentyabr ayından etibarən Ölümünə Sifariş Edənlər filmi orta məktəblərdə narkomaniya əleyhinə təbliğat məqsədi ilə nümayiş olunacaq. Yeri gəlmişkən, Yurt televiziyasının tamaşaçıları filmi tam versiyada Yurt televiziyasının reportaj bölməsində izləyə bilərlər.